Sumqayıt şəhər sahil küçəsində asfaltlanma işlərinin aparılması üçün hazırlıqlar görülür. Yolun istismara yararsız asfalt qatı frezlənir. Onu da bildirək ki, asfalt işlərinin aparılması ilə əlaqədar olaraq 7 oktyabr 2023-cü il tarixində səhər saat 07:00-dan etibarən Sumqayıtın sahil küçəsində avtomobillərin hərəkəti məhdudlaşdırılacaq. Bu barədə Sumqayıt Şəhər İcra Hakimiyyətindən məlumat verilib. Sürücülərdən alternativ yollardan istifadə etmələri xahiş edilir. Şəmsdan Fikrətli Elbrus İsmailov bugün informasiya proqramı üçün.